26 ölkəni təmsil edən Beynəlxalq Səyyahlar Qrupu Qarabağa səfər təşkil edib. Heyət 3 gün ərzində Qarabağ və Şərqi Zəngəzurda olacaq. Nomad Mania Beynəlxalq Səyahətçilər Klubunun rəhbəri Səyyah Harimit Sitsin başçılıq etdiyi 50 nəfərli qrupun işğaldan azad olunan torpaqlarımıza səfəri başlayıb. Səyyahlar əvvəlcə Füzulidə, sonra Şuşada, ardınca Ağdamda olublar. 9-cu klub gəlib bura, 300-dən çox tanınmış səyahətçi gəlib bu zamana kimi Qarabağ zonasına. Əsas məqsədimiz odur ki, buranın quruculuğunu göstərmək, buradan necə işlər gedir, çatdırmaq və buranın turizmi potensialını dünyaya göstərmək. Qarabağa ilk dəfədir ki, səfər edirəm və bu Azərbaycana da ilk səfərimdir. Gəlməmişdən əvvəl Qarabağ barəsində elə də çox eşitməmişəm. Deyə bilərəm ki, bu bölgədəki hadisələr xüsusən də Rumuniya kütləvi informasiya vasitələrində məhdud işıqlandırılıb. Noyabrın 4-dən 6-sına dək davam edəcək turda səyyahlar Füzuli, Xocavənd, Şuşa, Ağdam, Kəlbəcər, Laçın, Zəngilan, Cəbrayıl xətti üzrə hərəkət edəcəklər. Məqsəd ermənilərin törətdikləri vandalizm aktları ilə yerində şahid olmaqla yanaşı Azərbaycanın qısa müddətdə bölgədə apardığı quruculuq işlərini izləməkdir. Qarabağda aparılan tikinti və yenidən qurma işlərinin intensivliyi məni heyran edir. Bölgənin inkişafı üçün böyük sərmayələr qoyulur. Biz Füzuli şəhərində yeni hava limanında olduq və onun tikintisi ilə maraqlandıq. Hökumət ərazinin bərpasına böyük sərmayə qoyur. Bir zamanlar evlərindən didərgin düşənlər artıq evlərinə qayıdırlar. Düşünürəm ki, ona görə də bölgənin firavanlığı üçün bu infrastruktura sərmayə qoymaq vacibdir. Qarabağa səfərlər təkcə bu bölgəni kəşf etməyə və onun gözəlliklərindən həzz almağa deyil, həm də ölkənin tarixini və burada baş verənləri anlamağa kömək edir. Bütün bu məntəqədə tapa bilməzsiniz siz bir dövlət, bir məmləkət ki, 3 ildə 2 dənə aeroport düzəlsinlər, belə burada yaşayış evləri düzəlsinlər. Planım odur ki, ekolojini dağıdıblar, bənaları dağıdıblar, onlardan başqa bərpa işlərini də görsədəm ki, dünya görsün ki, bir adam ki, bir yeri bərpa edir, o ev sahibidir. Bu, işğaldan azad edilən ərazilərin Black Terrorism çərçivəsində tanıdılması məqsədi ilə nüfuzlu beynəlxalq səyyahların son 2 il müddətində Qarabağ və Şərqi Zəngəzura təşkil edilən 9-cu səfəridir.